Qarabağ və Şərqi Zəngəzur iqtisadi rayonları ərazisində icra olunan yol infrastrukturu layihələrindən biri olan Bərdə-Ağdam avtomobil yolunun tikintisi sürətlə davam etdirilir. Başlanğıcını Bərdə şəhərindən götürən Bərdə-Ağdam avtomobil yolunun uzunluğu 45 kilometr təşkil edəcək. Dövlət başçısının tapşırığına əsasən Bərdə-Ağdam avtomobil yolu Qarabağın inkişaf planı nəzərə alınmaqla 4 hərəkət zolaqlı olmaqla 1-ci texniki dərəcəyə uyğun olaraq inşa edilir. Hazırda Bərdə-Ağdam avtomobil yolunun 5-45-ci kilometri hissəsində torpaq işlərinin icrası davam etdirilir. Belə ki, xüsusi texnikalardan istifadə olunmaqla yararsız qrund qazılaraq çıxarılır, genişləndirmə işləri aparılmaqla 26,5 metr enində yeni yol yatağının inşası davam etdirilir. Yeni inşa edilən yol boyunca layihəyə uyğun suların ötürülməsini təmin etmək məqsədi ilə 79 dairəvi su ötürücü boru, 5 düzbucaqlı su keçidi, həmçinin zərri olan yerlərdə 5 yeraltı keçidin tikintisi davam etdirilir. Kilometrli Bərdə-Ağdam avtomobil yolu üzərində 25 və 40-cı kilometrli hissədə yerləşən 18,2 metr uzunluğa malik bir aşırımlı, həmçinin uzunluğu 91,3 metr təşkil edən körpülərin və 32,2 metrlik bir yol ötürücüsünün inşası da yekunlaşmaq üzrədir. Bununla yanaşı yolun 14-cü kilometrli hissəsində 66 metr uzunluğa malik yeni yol qovşağının tikintisinə də başlanılıb. Yolun 29-cu kilometrliyində isə Ağdam və işğaldan azad edilmiş digər ərazilərə bu yolla gedən sakinlərin və turistlərin dincəlməsi üçün pit stop, yəni dayan dincəl məntəqəsinin inşasına start verilib. Birinci texniki dərəcəli avtomobil yolu boyunca hərəkətin təhlükəsizliyini təmin etmək məqsədi ilə geriyə dönmək hissələrinin yaradılması, avtobus dayanacaqlarının inşası da həyata keçiriləcək. Qeyd edək ki, Bərdə-Ağdam avtomobil yolu işğaldan azad edilmiş Ağdam şəhərinə qədər inşa edilir. Avtomobil yolunun ilk 14 kilometrli hissəsi Bərdə şəhəri və rayonun bir neçə yaşayış məntəqəsinin daxilindən keçir. Ümumilikdə isə yol Bərdə və Ağdam şəhərlərdə daxil olmaqla söz gedən rayonların 20-dən çox yaşayış məntəqəsini əhatə edir. Bütün yollar Qarabağa.